Bismillahirrahmanirrahim. Inna atayna kal kausar. Masalli li rabbika wanhar. Inna syaniaka huwal abtar. Ya Allah, ya Allah, ya Allah. La ilaha illallah. La ilaha illallah. Subhanallah wa alhamdulillah wa la ilaha illallah wa allahu akbar. Allahumma salli ala Muhammadin wa ali Muhammad. Ya Allah, ya Allah, ya Allah. Səfər əmi, nə deyə bilərsiniz bu gün barədə? Bayramınız mübarək. Neçə-neçə belə bayramlar, gözəl bayramlar qeyd eləyəsiniz. Çox sağ olun. Gözünüz aydın olsun, məscidimiz də açılır. Amin, amin. Möminlər bol olsun, möminlər çox olsun. Allah kömək olsun. Allah bütün qılınan namazları, tutulan oruçları qəbul eləsin. Amin. Allah sizin də canınızı sağ eləsin. Amin. Daim belə gözəl işlərdə iştirak eləyəsin. Çox sağ ol, Səfər əmi. Allah səni var eləsin. Allah səni bu məsciddə bu axsaqqallıqdan əski eləməsin. Ya Allah, ya Allah, ya Allah. La ilahe illallah, la ilahe illallah. Subhanallah, elhamdülillah, la ilahe illallah, vallahu ekber. Qaldırın barı. Sənə bütkə sağdan da var, sənə. Bunun bütkəsi yoxdur. Keş var idi. Gəl o rəssamı şəhər başında. Yorulmayasan Seyid. Allah köməyin olsun. Allah var olsun. Verdi o birinə yarayır. Bütkəs o birinə yarayacaq. Mən qoydum onu yandırırım, o birisi kimdir? Şeyşatdan gəlib. Aha. Yaxşı, bunun üstünü verməyibsə, bunu necə verir? Ağzını soturmuş, ha. Odunlara sal, odunlara sürün də bura. Aparasiya tutdu sizə. O solun birini də gətirin bura. Bu yaxşıdır səfər abi, bunun nəyində? Bəlkə 3 dənə var. 3 dənə var. 3 dənə var. 3 dənə var. Thank you.
Aycan. Ağa necəsən? Allah razı olsun. Allah kömək olsun qardaş. Bayram mübarək. Sizlə